Gürcüstanda fəaliyyət göstərəcək yeni məscidlər fondu təsis edilib. Bu barədə Ümumi Gürcüstan Müsəlmanları Ali Dini İdarəsinin sədri Seyid Mirtağa Əsədov mətbuat nümayəndələri qarşısında açıqlama verib. Seyid Mirtağa Əsədov bildirib ki, məscidlər yalnız ibadət edilən məkan deyil, həm də birlik, mənəviyyat və dini dəyərlərin gələcək nəsillərə ötürüldüyü mühüm ocaqlardır. Qeyd olunub ki, Gürcüstanda yaşayan müsəlmanlar ölkənin ayrılmaz hissəsi olaraq əsrlər boyu sülh, qarşılıqlı hörmət və birgə yaşayış ənənələrinə sadiq qalıblar. Bununla yanaşı aparılan müşahidə və monitorinqlər nəticəsində bəzi şəhər və kəndlərdə məscidlərin olmaması, mövcud ibadət yerlərinin isə təmirə ciddi ehtiyac duyması müəyyən edilib. Bu səbəbdən yaradılan Məscidlər Fondunun əsas məqsədi ölkədəki məscidlərin vəziyyətini sistemli şəkildə araşdırmaq, müsəlman icmasının real ehtiyaclarını müəyyən etmək və onların mərhələli şəkildə həllinə dəstək göstərməkdir. Bu ondan ötəri təsis olunub ki, ölkədə olan müsəlmanların ehtiyacı olan məscidlərin təmin olunması, qarşılanması, tikilməsi, təmir və bərpası ilə əlaqədardır. Uzun illərdir bu sahədə boşluq var, araşdırmalarımız göstərdi ki, müsəlmanlar yaşayan kəndlərimizdə, məntəqələrdə məscidlərə ehtiyac var. Və bu tələblər əsasında bu boşluğu doldurmaq üçün yeni bir fond təsis olundu. Bu fond da ondan ötərdi ki, ancaq məscidləri tikmə, təmir, bərpası üçündür və bunun da Allahın izni ilə öz xalqımızdan, vətəndaşlarımızın öz iyanələri hesabına addımlar atılacaq. Bu neçə illər müsəlmanların tələbləridir. Din adamları həmişə deyirdi, bir dənə dünyada da bu təcrübə var, vəqflər təcrübəsi müsəlman aləmində, İslam dünyasında vəqf deyirlər buna. O şey ki, vəqf olundu, ona toxunmaq olmaz, onu götürmək olmaz, mənimsəmək olmaz. Seyid Mirtağa Əsədov bildirib ki, fondun maliyyə əsasını ilk növbədə yerli müsəlman icmasının maddi və mənəvi dəstəyi təşkil edəcək. Təşəbbüsün cəmiyyətin daxilindən gələn həmrəylik və məsləhət hissi əsasında formalaşdırılması nəzərdə tutulur. Hesab açılacaq və xalqdan pul toplanacaq və öz yardımları, iyanələri və xeyir sevər insanların da yardımları ilə bu işə yardım edəcək. Tələb əsasında da addımlar atılacaq. Bu necə fəaliyyət göstərməlidir? Bunun fəaliyyəti, bunun dini şurası və rəhbərliyi komissiyası olacaq. İnsanların ehtiyacı, tələbi əsasında məntəqələr, regionlar araşdırılacaq. Onun əsasında orada məscid yoxdursa da məscidləşdirəcək. Çünki həqiqətən də bu çətinliklərlə biz üz-üzə qalırıq, üzləşirik, tələblər var, tələblər olur və bunun da yaratmaqda kiməsə qarşı yox, bütün ixtilaflı, müxtəlif fikirli adamları cəm eləmək üçün Allahın buyurduğu ibadət evinin bərpa təmiri üçün addımlar atmağa yönəlibdir və burada hər kəsə açıqdır. Hamı təsisçiliyə qoşula da bilər, üzvlüyə də qoşula bilər, öz könüllü iyanələrini də bura edə bilərlər. Qeyd olunub ki, gələcəkdə dini maarifləndirmə və dini təhsil sahəsinə də diqqət yetiriləcək. Bildirilib ki, ehtiyac yarandığı təqdirdə mədrəsələrin yaradılması və ya bərpası da fondun fəaliyyət istiqamətlərindən biri ola bilər. Fond nümayəndələrinin müxtəlif bölgələrə səfərlər edərək yerli icmalarla görüşlər keçirməsi, məscid ehtiyacı olan ərazilərin müəyyənləşdirilməsi və problemlərin mərhələli şəkildə həlli planlaşdırılır.